أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Kitab əhli səndən onlara göydən bir kitab endirməyini istəyirlər. Onlar Musadan bundan daha böyüyünü istəyərək Allahı bizə açıq-aşkar göstər, demişdilər. Haqsızlıqlarına görə onları ildırım vurmuşdu. Sonra onlara gələn açıq-aydın dəlillərin ardından buzovu məbud qəbul etdilər. Biz bunu da əhv etdik və Musaya açıq-aşkar dəlil verdik.